Gündəlik Azərbaycan və Realni Azərbaycan qəzetlərinin həbs olan baş redaktoru, məhbus jurnalist Emla Fətəlayevin bank hesabı üzərindən vaxt və hansı məhkəmənin qərarı həbs qoyduğunu aydınlıq gəlib. Fevralın 7-sində vəkil Anar Qasımova Beynəlxalq Bankın Səbar rayon filialında məsələyə bağlı rəsmi cavab verilib. Qeyd edək ki, Avropa İnsan Hüquqları Məhkəməsinin qərarı ilə Emla Fətəlayeva 27.822 avro təzminat ödənilməlidir. Azərbaycan dövlətinin Emla Fətəlayeva ödəyəcəyi təzminat onun Beynəlxalq Bankdakı həbs qoyulmuş hesabına köçürülüb. Bankdan jurnalistin atası Emin Fətullayev deyiblər ki, pul həbs qoyulmuş hesaba köçüldüyünə görə bankın onu verməyə hüququ yoxdur. Bu məsələnin araşdırılması üçün Emin Fətullayev yanvarın 19-da Beynəlxalq Bankın prezidenti Cahangir Hacıyevə rəsmi məktub yollayıb. Bankın cavab məktubunda bildirilir ki, 2007-ci il avqust 24-də Səbar rayon məhkəməsinin hakimi Araz Hüseynovun qərarı ilə Emin Fətullayevin Beynəlxalq Bankdakı hesabı üzərinə, eləcə də 23 ədəd kompüterin blok sistemi üzərinə həbs qoyulub. Vəkilə həmin qərar sürətlə təqdim olunub. Anar Qasımovun sözlərinə görə, Səbar rayon məhkəməsinin qərarı Emin Fətullayev barəsində terrorçu ittihamı ilə başlanan cinayət işi ilə bağlı çıxarılıb. Bu işlə bağlı Avropa Məhkəməsinə şikayət göndərilib. Avropa Məhkəməsinin qərarından sonra Ali Məhkəmə plenumu həmin iş üzrə Emin Fətullayevə bəraət verib, deyə vəkil qeyd edib.